Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 2 yanvar 2025-ci il. Hər kəsin günü uğurlu olsun inşallah. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu yanı balalı Masahim dediyinə görə qara şvets cinsindəndir. Yanı balalıdır. İkinci qarına doğub altında maşallah olsun qəşəng super İvanovka cinsindən olan mal sahibdir. Erkək balası var. Yəni erkək bala iləndir. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu mal mal sahib deyir. Gün ərzində səhər axşam 2 evliyə 14-15 litr arası süd verir. Buyurun, baxın izləyicilər. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evliyə südünü saxsın, yoxlasın, fağırlığına, sakitliyinə baxsın, sonra alsın. Mal sahib deyir, sağlamlığına 100% cavab deyəm. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Gördüyünüz kimi bu da sağımıdır. Çox rahatdır sağımı da. Mal sahib deyir, sakit maldır, fağır maldır. Buyurun, baxın izləyicilər, mal həqiqətən də göz qabağındadır. Qiymətini də 4200 manata mal sahib deyir. Real alıcı olsa aşağı yeri var.